onu üzeceğimden qorxursunuz. Tamam, sizə də haqq verirəm. Onu bu qədər çox sevdiyiniz üçün çox sağ olun. Bunun üçün sizə sağ ol deyirəm. Amma siz onu sevirsiniz deyə burada gəlib məni küçük düşürməyin. Siz mənə deyəndə ki, Furkanı üzmə, biz onun yanındayız falan filan. Yəni siz məni küçük düşürürsünüz. Siz mənim insanlığımı küçük düşürürsünüz. Mən hər şeyi qoy qırağa insanam. Siz Furkanı tanımırsınız. Sadəcə ekranda görübsünüz. Eləmi? Elə. Fanı ola bilərsiniz, çox sevə bilərsiniz ekranda. Amma mən onu ekrandan dışarıda da tanıyıram. Biz onunla bir sofrada yemək yemişik. Mən onu niyə üzüm? Mən azdan çoxdan insanı izləyəndə 2 aydan çox yarı ya izləyici 2 aydır məni izləyir, amma mənim illərdir izləyicilərim var, hansı ki TikTok-a girən günündən 2 il, 3-cü ildə oca məni izləyirlər, onlar məni bilirlər. Deyil mənə küfr edənə, mənə nə bilim istər sövən olubdu, küfr eləyən olubdu TikTok-da. Hər söz deyən olubdu. Mən bir dəfə belə çıxıb onlara cavab qaytarmamışam. Mən belə yayınçı olmuşam. Heç vaxt, heç kimin qəlbini qırmamışam. TikTok-da da qırmamışam, həyatda da qırmamaya çalışıram. Yəni siz mənə desəniz onun qəlbini qırma, sizin deməyinizə görə qırmayacam ha. Zaten o qəlbi kırılası insan deyil ki mən onun qəlbini qırım. Mən niyə onun qəlbini qırım? Biz sadəcə TikTok-da danışmırıq, biz sadəcə TikTok-da yayım eləmirik ki, biz canlıdan sonra da danışırıq. Telefonlaşırıq, danışırıq. Mən onu niyə üzüm ki? Siz nə fikirləşirsiniz? Mən neyini onu üzə bilərəm? Mən insan dəyəri bilən insanam. Bu həyatda doğru insan, qiymət bilən insan, mərhəmətli insan tanımaq, tapmaq çox çətindir, çox zordur. Mən Furkan kimi insan bulmuşam, onun kimi insan tanımışam. Mən kolay-kolay onun qəlbini qıraram mı sizcə? Bəsdirində? Valla yoruluram. Takma deyirsiniz, amma istər-istəməz insan takır. Ona görə də belə fikirləşənlər izləməyin. Məsələ, mən tək olanda məni izləməyin. Əgər mənim elə insan olduğumu fikirləşirsinizsə, məni izləməyin. Amma mənim izləyicilərim həqiqətən də illərdir məni izləyənlər, onlar məni çox gözəl bilirlər, çox gözəl tanıyırlar. Mən hər kəslə çox iyi anlaşıram, hər kəslə. Mənim anlaşamadığım bir insan yoxdur. Valla, sadəcə arada problem ola bilər, ona görə bir-birimizə küsmüş ola bilərik. O da bir-iki insanla. Amma mən çalışıram hər kəslə çox gözəl anlaşım. Bu o demək deyil ki, məsələn, mən Furkandan başqasıyla deyib güləndə siz gəlib mənə küçük düşürəsiniz. Nə yəni, mən indi Furkandan başqasıyla oyun oynamayım mı? Yayın eləmiyim mi? Furkana kimi oynayırdım axı, Furkan yox idi, mən 2 ildir TikTok-daydım, oyun oynayırdım. Və mən indi heç kimdən gülməyim mi? Sadəcə Furkanla mı gülüm? Başqasıyla güləndə mən ihanət mi eləmiş oluram? Bu hansı məntiqə sığan bir şeydir, mən başa düşmürəm. Siz məni niyə küçük düşürməyə çalışırsınız? Mən də istər-istəməz modum düşür. Modum düşür, sonra da oyun apara bilmirəm. Və izləyicilərimə haqsızlıq eləyirəm. Valla 2 ildir. Bu 2 ayda olduğum qədər enerjisiz heç olmamışam. Heç olmamışam. Çünki çox etkilənirəm. Sağ olsunlar mənim izləyicilərim. Məsələn, 1000 izləyici varsa yayımda, o 1000-dən bəlkə 2 ya da 3 kötü yorum ola bilər yayında. Valla, çox şanslıyam. Bu, mənə Allah tərəfindən verilmiş şansdır. Çünki çox az yayınçıda belə şeylər olur. Küfürü çox olan olur, kötü yorum yazanlar çox olan yayımçılar var. Amma şükürlər olsun Allaha. Mənim yayınım həmişə tərbiyəli olubdu, həmişə ailələrin izləyəcəyi yayın olubdu.
Mesela annenin babanın telefonu çocuğuna rahatlıkla verebileceği yayın olubdu ki, al Niyayı izle. Yani ürəyində qorxu olmayıbdı ki, birdən Niyanın yayımında küfr olar. Heç belə şey olmayıbdı. Ona görə də nə olar, mənə güvənin. Mənə güvənin. Məni küçük düşürməyin. Mən hər şeyi qoyduq qırağa. Mən insan dəyər bilən insanam. Heç kimi üzmərəm, heç kimi qırmaram. Ona görə də nə olar, belə şeylər yazmayın. Mən çox etkilənirəm. Valla, oxumamış kimi yapa bilən, bilərdim bəlkə, amma bilmirəm. Onu da eləyə bilmirəm. Görməmiş kimi yapa da bilmirəm sizin yorumlarınızı. Oxuyuram və etkilənirəm. Valla, çox etkilənirəm. Mən sizi başa düşürəm, siz onu çox sevirsiniz. Ona görə mənim onu qıracağımdan qorxursunuz. Özümü sizin yerinizə qoyuram, hə, sizə də haqq verirəm. Amma məsələ, baxıram çətə, bir yorumu bir insan 20 dəfə yazır, görüm deyə, bilə-bilə məni düşürmək üçün. Məsələ, hər kopyalayır SMS-i, şey yapır. Furkana ihanet ettin, Furkana ihanet ettin, Furkana ihanet ettin. Ədə Sabir mənim neçə vaxtlıq dostumdur, mən Sabirlə necə Furkana ihanet etmiş ola bilərəm? Oyun oynayırıq da, siz bu TikTok'u niyə belə böyüdürsünüz? Mən də moddan düşürəm. Sonra gəlir yazır ki, Furkan üzmə, Furkan üzmə, Furkan üzmə. Ədə bəstidə. Aaa. K777, çox sağ olun, Allah razı olsun. Niyə aşirət, çox sağ olun.